Dəfələrlə İlhamə Quliyevanı yuxuda gördüm. Dedi ki, Nəsbəli, haqqını halal et. Oyandım, adına Yasin oxudum. Bir müddət sonra isə qəbrini ziyarət etdim. Çox gözəl sənətkar idi. İlhamənin ağlına da gəlməzdi ki, onun haqqında nəsə danışım. Onun mahnılarını evdə zümzümə etmişəm, amma yazdırmamışam. Çünki istəmədim. O vəfat edəndə zəng etdilər ki, İlhamə xanım dünyasını dəyişib. Nə deyə bilərsiniz? Cavab verdim ki, əgər İlhamə Quliyeva vəfat edibsə, deməli biz də ölə bilərik. Axşam Saiti xəbər verir ki, bu sözləri xalq artisti Nəsbəri Dostəliyeva qalmaqal yaşadığı mərhum müğənni İlhamə Quliyeva haqqında deyib. Məlumat üçün xatırladaq ki, Nəsbəri Dostəliyeva İlhamə Quliyevanı efirdə parodiya edəndən sonra aralarında ciddi problem yaranmışdı. Belə ki, İlhamə Quliyeva Nəsbərini məhkəməyə verərək şərəf və ləyaqətinin alçaldığını iddia etmişdi.